Salam əziz tamaşaçılar, bugün Dodo TV sizlerle bir daha görüşə gəlib və bugünkü görüşümüzdə qonağımız Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun baş elmi işçisi, memar, arxeolog, tarix elmləri doktoru Tufan Axundzadə. Tufan müəllim, xoş gəlmişsiniz. Xoş gəldiniz. Çox minnətdaram sizə o səbəbdən ki, qırmadınız, gəldiniz. Bu pandemiyanın bəşəriyyətə uşunu aldığı bir pis məqamlar, durumları yaşayırıq. Yenə də siz gəldiniz. Təşəkkür edirəm, müəllim. Təşəkkürə ehtiyac yoxdur. Çünki hər birimizin borcudur. Həm Azərbaycan üçün, həm özümüz, necə kiçik vətənimiz üçün, Azərbaycan üçün nə əlimizdən gəlir eləmək. O həm bizə güc verir, ruh verir, həm də gələcək nəsillərə nə isə qoyur. Birinci sizə hədiyəm var. Bu başdan deyim ki, xırdacıq da olsa dəyərləndirəcəksiniz, bilirəm. Əziz tamaşaçılar, 2019-cu ildə Tufan müəllim redaksiyamıza gəldi və bu iki kitabları bizə hədiyə etdi. İsaq Axundzadə, Tufan müəllimin atası İsaq Axundzadə, Qəlbim hər zaman Lənkərandadır. Bu kitabı hədiyə etdi. Bir də əmsinin Hacı Mirzə Səlim Axundzadə haqqında olan kitabı bizim redaksiyaya hədiyə etdi. Xırdaca anons olaraq 2019-cu ilin iyun ayında qəzetdə həmin anda 5-6 kitab bizim redaksiyaya hədiyə etdi. O kitablardan da biri sizin bu kitablardır ki, biz redaksiyamızda anons kimi verdik. Amma bunu sizə hədiyə edirəm, yəni xırdaca olaraq. O səbəbdən ki, əziz tamaşaçılar, Qəlbim hər zaman Lənkərandadır. Bu kitabın İçərisində varıb, burada böyük bir elmi işlər aparmağa, böyük bir elmi əsərlər var ki, qalaq-qalaq sirlər içərisində gizlənib. Yəni, mən qəzet, redaksiya işlərimlə və hər kəs bəllidir ki, kitablar, qəzetləri də özüm gedib, hədiyə edib, zonamız üzə qayıdıram. O səbəbdən bu kitabın dərinliyinə, gözəlliyinə, burada sirlərlə, möcüzələrlə dolu, burada yatan sirləri açmağa mənim gücüm çatmadı. O səbəbdən sizə bir daha yenidən bu redaksiyamıza dəvət etdim, Tufan müəllim. Həm sizin özünüz memar, yəni deyim, arxeoloq, atanız da Lənkəran barəsində elə sirlər, möcüzələr yazıb qoyub getmişdi. Burdan da əminiz, bu barədə bizə günlər lazım. Atamın əmisi. Atamızın əmisi. Babamın qardaşı. Babamızın qardaşı. Yəni, əminiz sayılır. Böyük əmi deyirəm. Böyük əmi. Yəni, bu səbəbdən mən tanıda, bağışlayın ki, üstündən bir iki ildə keçmiş. Çünki mən bu elə bir şeydir ki, birdən yapışıb xırdaca nə iləsə yazı yazmaqla yox. İstəyirəm ki, girişi siz açarsınız, sonradan biz hara, hansı burada olan yazılara toxuna bilərik, hansını daha məsləhət bilirdiniz ki, atanızın işini davam etdirmək kimi deyimi, yəni nə məsləhət edərdiniz bizə? Mənə bir Dodo redaksiyası, Leyrik, Lənkəran, Astara, Masallı üzrə olan ziyalılar haqqında gördüklərini, işitdiklərini siz qələmə almışsınız artıq. İmkan dairəsində nə bacarım şey eləmişəm. Əsas məsələ odur ki, hər birimiz bildiyimizi yazıb kağıza qoyaq. Bugün bizə belə adi, heç kəsə lazım olmayan, hamı bilir də deyirik, üstündən keçirik. Bir müddət keçəndə məlum olur ki, hamı bilmir. Elə mən öz təcrübəmdən deyim. Uşaqdan o qədər məsələ eşitmişdir, onda deyir ki, elə məlum şeylər də vaxtında əməli başı soruşmadı, yazmadı. İndi axtarır, bir-bir axtarır ki, bunun şey necə oldu? Bunun kəs haradan gəldi, o tarix hadisə necə oldu, onları axtarıq. Odur, kimin imkanı var? Qeydə alsın. Qeydə alsın. Hətta bir başqa şey deyim. Bir gün mən dedikdə, Buzeyr kəndində işləyəndə, orada bir yerli vətənpərvər var. O da tarix fakültəsini qutara bilərkən, şərhət elə gətirib ki, uzun müddət Rusiyyətdə olur. Onun həvəsi vardır, mən onu biraz həvəsləndirdim. Öz kəndi haqqında çox gözəl kitabçı yazdı. O kitab çəyəmə müqəddəmə yazında yazdı ki, hər kəs öz kəndi haqqında bir-bir kitabçı yazsa, görün nə qədər materiyal yazır, bu tariximizdir. O sizin birbaşa həm memarlar, həm arxeologlara böyük kömək etmiş olur. Mən də bu yaxınlarda elan verdim ki, əziz tarixçilər, hər kəs dövlətdən umur.
Dövlət sizi, məsələn ki, siz bir memur, arxeolog olarak göndərdilər ki, bəs Lənkəranı kim tədqiq eləyəcək? Bəs Astaranı, bəs Masalını? Mən o zaman yazdım, qəzetdə də yazdım, Facebook səhifəmdəki əziz tarixçilərimiz, hər kəs öz kəndini, bizdə İldırım Şükürzadə var, Lənkəranın Hamzalı kəndində, yazır hər rayonlar, kəndlər barəsində. Nədən o Lənkərandan gəlib Lerikin Azərbaycan kəndini, bəs Lerik rayonun Azərbaycan kəndini, indiki günəşlikə, tarixşünasları, tarixçiləri nə idi? O səbəbdən sizinlə mən %100 razıyam mənim. Bir də mən elə gəl ki, sizinlə bir neçə veriş etməli. Amma mən indi həmin məqamla sizin sırf indi arxeoloq bu sənətinizlə bağlı, işinizlə bağlı sizin bir başqa bir verişdə də burada bir bəllaca məqamlara bugün toxunacaq. Amma neçə kitabınız var? Mənim sayım türü qarşansı 14 kitab nəşr etdirmişəm. Onun 5 kitabı, yəni onu mənim yazdığımdır. Biri atamın, biri əminin, biri babamın, biri Sultan Bəyin kitabı, onları yəni mən nəşr etdirirəm. Hazırda nəşr etdirirəm. Arxeologiya üzrə 9 kitabı. Arxeologiya üzrə 9 kitabı. Eləsi var ki, xırda broşür açıdım. Eləsi var ki, 9 sayfəli kitabdır. Çox gözəl. Bir də mən çox gözəl ailədə böyümüşsünüz. İsaq Axunzadənin qeydlərinə baxanda, bu kitabına baxanda mənə çox xoş oldu. Məsələn ki, bəlkə də başqaları üçün bu adi bir haldır. Oxuduğu müddətdə gördüklərini, eşitdiklərini qələmə alma. Burada məsələn ki, bir Lənk Talış ziyalısı olaraq, Talış xanımı olaraq mənim üçün maraqlıdır. Burada yazır ki, o zaman Lənkəranda ilk oxuyan xanımların adları ilə yazır. Kəndləri ilə yazır. Hətta mündəricətə baxanda bilmirəm ki, hara baxım, hansını götürüm, nə eləyib, hansı məqaləni verib. İndi mənim imkanım var ki, dologəzisi.az saytında bunları birər-birər verilməliyim. Sadəcə olaraq, indi sizlə bununla mütəmadi biz əlaqələr quracaq. Çox sağ olsun, yeri rəhmət olsun. Sizə də minnətdarıq ki, siz bunları kitab şəklində bizə çatdırmışam. Hətta bu yaxınlarda Facebook səhifəsində Leningradda bir qardaşımız yaşayır. Bildiyim bilə siz də onu artıq tanıyırsınız. Cəlbər Əliyev mənim. Bəzən yazışırım. Cəlbər qardaşa buradan salamlarımı çatdırıram. Dedik, belə bir yazı oxudum ki, İsaq Axunzadə özü üzərlərinin öz əl yazmasını Leningrad kitabxanasına təqdim etmişdi. Onlara bir cavab yazmadan düşündüm ki, bu kitabdır. Yəni sizlə də belə bəldi ki, bu kitabdır ki, hansı ki siz sonradan bunu başa çatdırmışsınız, eləmi? Onu indi Peçəbül deyir də, Peçəbül də Şəhşinası Yusufun kitabxanasında kitablar var. Bəli. Yəni, vaxtıyla özü göndərib, hətta bu kitabı mən də göndərmişəm ora. Aha, nə gözəl. Orada onun vaxtıyla 1862-ci ildə sərgiləməmsə, Lənkərana bir alim gəlir, tanış dilinin qramatikası işləməyə. Onda bir neçə nəfər olur. Liya Priyanko. Hə, şey. Miller. Miller. Bəli, bəli. Orada bunun babası Qasir de orada iştirak edib. Dillərinə görə o kitabın əl yazması Peterburqda. Mənim qızım Peterburqda olanda getdi, axtardı o kitabı, göstərdilər de ona. Yəni dəftər şəklindədir, çap olunmuyub o. Amma vermədilər. Sağ olsun Cabbar müəllim gedib onun kopyasını götürüb. Düzdür, indi tam o kitabın... O kitab nə haqda idi dediniz? Talış dilinin qramatikası. Sizdə var mı? O bir neçə vərəqdir də, o Cabbar müəllim onu... Anladım, mənə də göndərəsiniz, mənim üçün də maraqlıdır əziz tamaşaçılar. Çünki Miller'in kitabları artıq PDF şəklində internetdə qoyulub. Yəqin ki, o kitabxanada o da var, sizin dediyiniz vərəqlər də olmuş olacaq. Çox gözəl tarixi faktlar haqqında danışırsınız, çox minnətdaram. Müəllim, bildiyim qədər kitablarınızı hamısını özünüz nəşr eləmişsiniz. Heç bir dəstək olmadan. Bu indi yalandan doğrusu, indi özümüzü ziyalı sayırıq. Bəli. Ziyalı da bozu, ziyalı işıqlı deməkdir. Aha. İşıq verməkdir. Bir, nə qədər çox yazıb qoysa, onu bir təkər... İşıq qoysaq özümüzdən sonra, belə deyək. Hə, işıq verməkdir, millətimizə, xalqımıza, ətrafımıza. Aha. Onun gözü, nə yazdı o? Yazıram, qoyuram. Mən kitablarımı satmıram. Çünki bəzən qoyuram satışa ki, mən tanımadım adamlar olur ki, yəni o pula görə yox. Onu görsün dükanda, istəyirsə alsın. Çünki hamından tanıdıqlarımı özüm paylayıram. Amma nəyəsə, bundan mən zövq aldım. Mən nəsə elədiyim, millətim üçün qoydum.
biraz belki geç eserslenir. Yok müəllim, size deyim ki, ben kitabı varaqlamışım. Çünkü açık danışacağım, bunun siz fikrinizi bitirin. Atam vaxtıyla Dənclər tarixine ait Əxbərnamə bir kitab var. Aha. O kitab atamın dairesindeydi. Onun harçası kimdənsə götürmüşdü, Paris dilindeydi. Dairesi de İranda da dişlenmişdi, Varşava'da oxumuşdu. O kişi rəhmətə gedəndə onun evine de kitabları uğrayırlar. Atam da o kitabı el yazmasını aparıb, el yazma institutuna vermişdi. Burada? Burada, bəli. Demek ki, kitab Ərəb dilində idi? Yok, Fars dilində. Fars dilində. Onu rəst çap edib, xüsusi xidmət üçün bırakmışdı. Yani onu vermişdi, sujevni. Grif xidmətini, bəli. Kitabxanadaydı. Bu yeniden qurma başlayanda kitabxanalar biraz açıldı. O zaman neçənci illər olardı bu? 70-ci illərdə açıldı. Amma sizə bir sürprizim var. Sizə bir sürprizim var, müəllim. Əkbərnamə hal-hazırda bu ay tanış dilində tərcüməsi ilə. Love you, love you. Mən düzü gözləmirdim siz bu Əkbərnaməyə toxunarsınız. Amma hal-hazırda Allah verdi bayramı tərəfindən tərcüməsi sona yetmişdir. Bunu tanış dilindədir bu kitab. Çox maraq şeylər var. Başqa yerdə olmayan məsələlər burada var. Onu atam gördü, dedi ki, mən bunu Ləncəni bırakmalıyım. Nə gözəl. Hazırladı. Yeri rəhmət olsun. Sonra rəhmətə getdi, qaldı, getdi. Bir neçə il keçdi. Amma Azərbaycan dilində var bu kitab. Bilirəm, doktor. Bu Azərbaycan dilində Ləncanlı yoldaşlar mənə deyirlər ki, səndə belə bir əl yazımı var. Bəli. Çapa hazırlaşmışsın. Bunu ver, biz çap eləyək. Dedim, problem yoxdur. Heç doğrusu fikrim yoxdur. Götürdüm papkanı. Nəyəsə utandım özündən ki, atam alırıb, mən də oğlu ola, kiməsə verim. O da Kirill əlifbası ilə. Bəli. Oturdum onu Latin əlifbasına keçirtdim. Nəşr etdirdim. Nəşr olanda mən özüm Lənkərandaydım. Zəng elədilər ki, kitabın üstündə nə var? Burada deyəndə yoldaşlarda Lənkərandalar var. Dedim, özünüz baxın, hansı xoşlar gəlir. Hə, üç cildə ayıb acı. Amma indi heç nə etməyiblər, sadəcə belə-belə bıraxıblar. Bəlkə də bu düzdür. Bəli, burada arxasında da yazılıb Əxbərnamə müəllif Mirzə Əhməd, Mirzə Xudaverdi oğlu 1786-cı ildə anadan olub, 97 yaşında rəhmətə gedib. Bax, belə bir, deməli, Mirzə Əhməd, Mirzə Xudaverdi oğlu. Belə bir kitabdır. Onun ata, o nə yaxşıdır, özü çox şey gözü ilə görür. Görmədiyini atasından eşitir. Çünki atası xanım vəzirli oğlu, uzun illər. Talış xanım. Bəli, bəli. Mustafa xanın yanında olub, onun oğlanlarının yanında. Atası rəhmətə gedəndən sonra bir səhv bu özü. Bəzən də küçülür, bəzən qovurlar bunu. Amma axırı deyir ki, nə olsa biz onların xidmətində durmalıyıq. Bunu çox incidirlər. Xanın ailəsi, yoldaşı, bunu çox incidir. Evin alırlar, qovurlar, götürürlər, şikayətə gedir xanına. Amma gənə də deyir ki, Mirzə Əhməd. Bəli, deyir ki, biz onların xidmətində durmalıyıq. Belə çıxır ki, onlar da şahsevərlər nəsli olub da. Bunlar da o bölgədə bəli. Millət məsələsi qabaq hamısı müsəlmandır. Bəli. Hətta 18-ci ildə Seyim yaralanda Tiflisdə Gürcü fraksiyası vardı, Erməni fraksiyası vardı, bir müsəlman fraksiyası var, Azərbaycanlı fraksiyası yoxdur. Yəni, millət məsələsi yoxdur. Lənkəranın özündə mən görmüşəm, bir adı bilirəm. İstəyir kətlərində, istəyir özündə. Bugün o qədər tanış var ki, Qurdalıyanda görürsün, kökü türk çıxır, yaxın başqa. Nə tərsinə, o qədər türk var ki, Qurdalıysan görürsün, bu tanış çıxdı. Yəni, bu qarşı, onda o məsələ qoymurlar. Bəli, o vaxt edir. Həyini mən düzdür, düz ama deyim. Mənim anam Lənkəranda 19-cu ildə anadan olur. O kələtərli dərsinə. Yəni, sovet vaxtı yaşayır. O deyəndə talış deyir, biz də talış deyəndə bu kətli yaşayana talış deyirdi. Belə. Digər tərəfdən, mənim Ağdamda müəllim olub, o deyir ki, biz Kürt dağda yaşayana deyirdi. Yəni, onda məsələ belə idi. İndiki kimi bu türkdür, bu talışdır, o nədir? Bir şey yoxdur. Hamımız... Bu kitabı oxuduğumuz anda, zaman da buna rastlaşırım. O zaman elimə, biliyə, o zaman elə bir söhbət yox idi. Heç kim tanışdı, kim bilmiyor. Eyni, məsələn ki, sizin atanız türk köklü kitabı yazır. Bir tərəf, elə sevgi ilə yazır ki, bir tərəf, kitabı. Bizim bir tərəfimiz lağıcdır.
Elə sevgiyle bu kitap yazılır ki, sanki buna hansa bir çalış yazar. O da əlbətə getməmiş. Bəli. Özü çetör çəkdi, Lənkəndə özü üçün qəbir düzəltdirdi. Nədən oranı seçdi? Axır, o Lənkərə... Vurğunu idi oranı. Lənkərə vurğunu idi. Nə elədi ki, dedi Lənkərə, bunu eləyim, qoyum. Bəs, yoldaş, ananız dediniz kələntəlidir. Anam kələntəlidir, bəli. Yəni, o da indi Türk sayılır, yoxsa mən bilmiyordum kələntəlilər Lənkərə anladılar. Kələntəli familiyası ilə erməni də var, yadid də var, talış da var, Türk də var. Nə gözəl. Bu kələntəli, Lənkərədə 1904-cü ildə səhvələnmişsə şeydə, peribisənə dilə olanda, üç erməni ailəsi vardı, Kələntərov familiyası. Niyə bəs elə? Kələntərov da, Kələntər bir, Kələntər vəzifə idi dərsində. Kələntər kənd xuda, hansı... O familiyadan götürülmüşdür. İndi onu harada götürülmüşdür. Bu Lavrov yoxdur Rusiyanın, o da Kələntərov tanısı. Bəlkə o vaxtlar bizlərdən ərə gedənlər də olur. O bizim Kələntərlər, indi mən bildiyimə görə, onların kökü, şeydə, İranda o, şey, Kələntər dəsəbəsi var. Bunların kökü oradandı. Bunlar yəni Kələntərli, Lənkəranlı, Masallı, bunların kökü oradan belə bilirəm. Bunlar böyük tayfadır, hətta Xuda verdi bunları ailə kimi yazmır. Kələntərliyə tayfası kimi yazan bunları. Nə gözəl. Gəlin indi sizin arxeologiya və üzə işlərinizdən qalmışaq. Yəni, arxeologiya və etnografiya tədqiqatlarınızı. Mənim, bizim zona üzrə siz olmuşsunuz, gör neçə ilə işləmişsiniz də. Lənkəran, Astara, Lerik, Masallı. Bir də vurğulayım ki, əz tamaşaçılar, gələn verişlərinizdə mən istəyərdim ki, Tufan müəllim ancaq bu üzrə bilgilərini toplayım. Bizim tarixi sənət kimi qalsın bizim video, YouTube kanallarımızda ki, hər kəs bilginələn bilsin. Hansı bölgəmizdə, rayonumuzda daha çox olmuşsunuz və nələrlə rastlaşmışsınız? Bir sualımı da deyim ki, siz elə geniş cavab verəsiniz. O zamanki dövrə əsasən qəbirlər açılırdı, qoçbaşılar vardı, onlar açılırdı. Mən də Lerikdə olanda, bizim kənddə də, Lerikin Azərbaycan kəndindəki Günəşli kəndində Çəkrətibə var. Orada da qoçbaşı vardı, 4-5 dən, indi biri qalıb. Onları niyə sındırırdılar? Deyirdilər ki, o qızıl var. Qəbirlər açılırdı, amma İslam'a görə, İslam'a qədər ki, dövrlərə qədər qəbirlərdə nəyisə qoyulurdu. Sonra bunlar günah sayıldı, sonradan qoyulmadı. Amma bununla bərabər, faktı ki, biz pandemiya dövrünü yaşayırıq, əziz tamaşaçılar, bir dəyəm vurğulayım ki, o zamanlar qəbirlərin açılmaq həm yaxşı idi, həm pis idi. Yaxşısı idi, nəyəsə, tarixi araşdırmalar aparılırdı, pis idi, o idi ki, orada olan xəstəliklər üzə çıxırdı. O zaman olmazdı bəzi qəbirlərin açılmaq. İndi isə bizim bu dəqiqə pandemiya ilə də bağlı sizə sualım var, deyir. İkincisi də ki, o zamanki dövrlərdə bizim tanışların tarixi ilə nəsıq əlaqəsi vardı bu qəbirlərin, qoçbaşların? Bu sualıma cavab istəyərdim. Qoçbaşların, tanışların tarixinin aidiyyəti yoxdur. Nədən bəs orada o qədər qoç qoyulmaz? Deyim də, hələ mən o dedim ki, türkləşmiş tanışlar, tanışlaşmış türklər. Bəli. İnsanlar yaşayırdı, qarışırdı. Məsəl üçün, tanışların tarixinə o İran xalqları deyirlər də, İran xalqlarının içində hətta farslardan da qədim, tanışlar qədimdir. Tanış dilində, mən mütəxəssis olmasam da az çox maraqlanıram. Məsəl üçün, müasir fars dili dövlət dili olduğuna görə inkişaf edib. Qədim fars dili, orta fars dili, yeni fars dili. Talış dili, uzun illər dövlət dili olmayıb, o da özəliyi saxlayıb. Bir hissəsini itirib, amma o qədim qartlarını saxlayıb, talış dilindən. O qədər qədim şeylər var ki, farsində yoxdur onlar. Bəli, çünki... Yəni, qədimə gedəndə talış dili... Avesta dilini biz başa düşürük, onu da deyilsə. Talış dili daha qədimdir. Sonra o talış mülan mədəniyyəti dillərdən. O Tuncdur, erkən Tuncdur. Harası 2-ci min ortasından biraz qəlbəli vəzir gedir. Eradan əvvəl 1-ci min ortasından o inkişaf eləmiş. Yəni Talışın kökü orada. Yəni də həmin onu siz götürüb Talış eləmək olmaz. Yox. Çünki o dövrdən qarışa-qarışa gəlir. Qarışıq olmasa inkişaf yoxdur. Qarışa-qarışa gəlir. Nə isə itib, nə isə qalır, nə isə başqa millətdən eləmədir. Vaxt olub ki, həmin əraziyə
En çok koç heykelleri Lediktir. Ben. Neye göre? Çünkü Türk tayfaları bu arazide gelende, onlar esas hayvanları. Türk tayfaları size bir vurgulayayım, ben de benim için de maraldı. Bazıları bunu başka tarafa yöneltmesinler. Çünkü Lirik'in Zuan zonasından İran taraftan oradan gelen Hun tayfaları olur. Hündür böyle, bizim kohumlardan da var. Hündür, onlar hakikaten de Azerbaycan dilidirler Türk. Ama hündür, hündür kişileri de kadınlarda çok hündür olurlar. Onların neyse karışıklıkları, Hun tayfaları, ben Mongollarlandı. Hani ben onları bilmem. Karışmayan tayfa yok. Yoktur, yani böyle bir bilgi almışlar. Söyle bir kralı, isterler kendi gelin. Diyecek ki, ben bu kentten de babam, Kurdalı'ya da görürsen ki filan kes filan yerden gelir, filan gelip gelirler. Gelip gelip koç içeri. Türkler gelende, o da Türklere mahsustu. Türkler gelende, Talış bölgesi nemişliydi. Subtropik'te be. Nemişliğinde de koyunçuluk inkişaf edebilir. Koyun nemişe dözmür. Yani 5 tane 10 tane saklama olabilir. Çok olmur, düzdür. Ama ben bile sürü saklama olmur. Ona göre ben güman edelim ki, hemen Türk tayfaları, Eyvantar tayfaları, onlar haradansa, haradansa şey taraftan, indiki yardımlı taraftan, orada kalkıp, Talış dağlarında üstüne çıkırma yaylara. Bütün orada onlar, o dövrede onlar Talışları sıkıştırıp, çünkü Topayim'den çok Talış dilindedir. Ama yaşayanlar Türklerdi. Talış derse onlar hayvanlarıyla meşguldü. Koç hayvan heykelleri olanlar. Belki o zaman İran devletlerinden gelenler. Sonra bir müddet sonra o yoldaki bağlandı. Bir sefer hemen yerde Türkler başladı Talışlaşmaya. Yani akı Talış'ın içinden bunlar. O protestler ciddi. Bu tarih boyunca. Yapsın, size bir sözüm. Onda böyle Talışlar köklü halktı, Abrahim halktı. Ve neler olur ki sizin dediğinizde böyle çıktı. Umuyor da onu Talış mı yaşamıyor? Yok, Talış yaşırdı. Türk geldi buraya. Benim. Gelip gidip Talış'ın içine. Ne zaman geldi? Türkler harcı Orta Asya'da geldi. Haradan geldiler? Canımdan geldiler. Onlar aslında Türkmen değil onlara. Onda böyle çıkır ki ben... Erdemir bölgesi. Erdemir taraftan geldiler. İran taraftan geldiler. O zamanlar Kürtler'de geldi. Onlar işte olan yeri mesela Mazandaran'da yoktu bunlar. Mesela Subtropik'ten aşağı Lenkeran biraz demişti. Aslında Lerik'in özünde kurulu dağda yoktu. Ama aşağı düşen ki o meşeyde düştü demişti. Bu kabirlerden ne çıkardı Melih? Hansı kabirlerden? Hemen o açılan kabirlerde sizin de özünüz de açmışsınız. Ha, mesela o Talış Muğan medeniyeti olan, onlar İslam'dan çok kalim, onda kabire insan için eşyalar koydular, kablar koydular, silahlar koydular, emek aletleri koydular, indi insana ne ait, kaba yemeğler koydular. Orada çok kablar çıkırdı indi insanlar, öyle kabirler vardı bir insan çıktı. Öyle var mesela Lerik'te, ben yazdığım bir serdabeler var. 5 metre uzunda, görse 20 metre, onu baktaşır, açırdılar. Boşluk içerisi. Yok, yani şu güzel hörüp tükürler yerin altında, kapısı olurdu. Açıp, teze ölen, köylenik tarih ettim bir araya. Tezden koyurlar. Canına koyurlar, görsün, yığılırdı böyle. Lerik'in o dağ tarafında orada. Hansı kentler, yanınızda değil kentler? Ben Buzey kentinde olmuşum. Umiyet o bölgede var onlardan, taş kutuna. Ama o serdabeler, ben... Buzeyir kendinin üstünde onların şey... Demek koçun altında serdabeler var. Yok koç ait yok. Koç soranında. Koç soranında. Koç 14-15. Asır ait yok bizim evimde. Ama sizin dediğiniz ne içerisinde? Ben dediğim o 2000-3000 tarih olandı. Olar. Sonra Lenkeran bölgesinde, Astara bölgesinde kurganlar var. Evet. Vaktıyla rahmetli Ferman Mahmut'un var. Neye göre bizi bu yana çeker, biliyor musun? Biz hamımız ile bizim güzelliğimiz zengin, gülçelengi kimi. Benim. Ne kadar çok olsun, ne kadar. Sonra kendi bir özümden deyim. Ben dilçi olmasam da, ben bir hasta yerim var. Ben bizim yani Talış'a az sahibi kaldı demeye çarptırdım da Talış. Az, ben o sözle ne şirası değilim. Bir de herkesin nazarını açan değiller etnik gruplar, az sahibi halklar. Hayır. Azerbaycan'da yaşayan halklar var. Onlardan da biri Talışlardır, Lezgilerdir, Kürtler. Talış halktır. Ne etnik gruptur, ne etnosdur, ne dil müxtelifliğidir. Burada öyle sözler seçirler ki, neden halk demeye çekinirler? O siyasetçiler, bir siyaset yok, onlar da bize ziyan getirir. Bir de deyim ki, Tufan Mühim, siz o zona üzere atanızla özünüzü büyük tədqiqatlar aparmışsınız. Bəzəri maliyyə bağlı olur ki, siz de birçok şeyler ortalığa çıxarda bilərdiniz. Amma Talış
Aborigen halktır, yerli halktır, köklü halktır ve bir tane de siz əlavə elədiniz ki, hətta tanışın dili Farsın dilindən də qədimdir. Mən belə bir şeylə müraciət edirəm məni dinləyənlərə, əzizlərim. Tanışın qədimliyi Azərbaycanımızın qədimliyidir. Bizim tariximizdir. Kimlərdir bu tarixə əllərini atıb bunu silmək istəyir? Faktiki olaraq Azərbaycanın 100 yaşı yoxdur. Bu yaxınlarda mənə bir kitab verdilər. Sizin kimi bir qardaş gəlmişdi bura bizim alim. Dedi ki, mən Azərbaycan təhsilinin 100 yaşını yox, 700 ilini sübut edirəm. Bu faktdır. Bizim kökümüz köhnədir. Azərbaycan təhsilinin 700 illiyindən söhbət gedirdi. Bunları araşdıraq ortaya çıxardı. Ay aman bunu belə dedi, bu xalq dedi. Bəli, tanışlar var. Azərbaycanın köklü xalqlarıdır, Azərbaycanın özüdür. Mən belə və ona görə də mənim tarix nədirsə, onun dəyişilmədən qalmağı, bilgisiz insanlar ola bilir, öz bilik səviyyəsi ilə ona elə. Sizə bu sevinc verirmi? Ümumiyyətlə, arxeologiya ilə şeydir ki, Sovet vaxtı indi biraz az gəlir də, çünki zamanı dəyişir, bəzi problemlər çoxdur, hələ oturuşmamış bəndəlikmişdir. Çox aşağı gəlir də, arxeologiya, romantika, romantika. Çölə gedir, bir gün dəyirdi başına, yağış dəyirdi, görürsün, 9-undan 10-u qaçırdı, 10-undan 9-u qaçırdı, biri qalırdı. Amma o qalan, mən bir dəfə bir yerdə elektrizə vermişəm ki, o virus kimi ki tutduyu, ömür bilardı. Arxeologiyada şeydi, görürsən, bir ay, iki ay yaşanırsan tozların içində bilmiyordan bezərdən. Amma o ki, o əlin çatır bir şey, məsələn, deyə bilir, sən burada əlini salmışsan, 3000 il oyana ola bir ünsiyyətdəsən. Təcrübə də artar da, mənə bilməyəndəm ki, bir dənə saxsıdır, deyər ki, saxsı qırılıb da. Amma onu təcrübə alır, bilik artar da, o saxsı başlayır sənə danışmağa. Sən onu tapanda orada, sən onda nə qədər məlumat alırsın? Mən bəs, siz dillərə, bayaq deyirsiniz, dillərə gələndə o arxeoloji qazıntılar zamanı əşyaların üstündə yazılar olur. Siz o dillərə başa düşürsünüz? Yox, o yazılar olmur. O yazı olmur. Ancaq orta əsr o ərəb əlifbası ilə bəzi yazılar olur. Bizim zonalar. Qadim və bütün Azərbaycan. Olub ki... Amma qadim dövrdə bizdə o şeyin yazılar olmur. Hələ də fantastik, gözü kəsə bağışlayır. Fantastik şeylər, Qobustanlı yazılar deyirlər, ona nə olur? Sizə bir söz deyim, olub ki, sizin dövrünüzdə qazıntıları zamanı istəmişsiniz tədqiqatı aparasınız, amma qoymayıblar. Qoymayıblar, yox, imkan olmuyor. Yəni, maliyyə baxımdan, vaxt baxımdan, yaxşı, bizim lirikdə, yəni bildiyim qədər belə başa düşdüm sözünüzdən ki, lirikdə daha çoxdur bunlar, yoxsa ki, elə Lənkəranda da var. Hər yerdə olar. Məsələn, lirikdə olan, Lənkəran yanında o. Şilavarda, əlmin ola çıxıb o Lənkəranda çıxıb, əlb vaxtı ilə, ora divalona deyirlər, sonra sığın var şeydə, Bəllaburun yanında, hətta bir gün bir yoldaş gəlir. Bəs mən belə bir şey deyilə ki, Blaban, Bəllabur var, orada araşdırmalar geniş aparmışsınız, yoxsa necə, orada qalalar olur deyil o zamanlar. Mən də aparmamış, heç kəs aparmam, amma qalıb aparmaq olar. Onu bağdaşla bağlayırlar, mən isə bilim, o daha qədimdir. Çünki bir dəfə bir Lənkəranda oğlan Bakıda işləyirdi, gəldi ki, mən orada bir lahir eləmək istəyirəm. Dedim, mənim vaxtım yoxdur, amma mən sənə mal alıb kömək eləyək. Fikirləşir, bəllə burdan deyək bir şey eləyək, lahirə. Dedim, amma mən özüm görməliyəm onu. Mən orada olmuşdum, atam şeydən, Xambulan çayda işləyirdi. Orada olanda bir dəfə dırmaşıb görmüşəm onu, görməmişəm, onu da heç burada aldım bu məsələlərdən. Getdi, gəzdi, o tunç dövrü. Abidəsidir. Onun dibində 65-66 ildə qalan qazanda son tunç dövründə, yəni orta hesabı 3000 il deyək də, bir az çox az, yaşı olan yaşayış ili çıxdı, 2 metr təbəliyə. Mən güman eləm ki, çünki o Bəllaburun yeri eləli ki, həm o dağa gedən yol üstündədir, Lərcə gedən yol üstündədir. Həm dənsi strateji mövqədir. Bəli, bəli. Həmin o yaşayanların qalası olduq, mən belə düşünürəm. Orada deyir ki, üç yerdə Tonqal qalı yarmışlar, Lənkərandan oca görərmişsin, nəsə hadisə olanı, bir-birlərində Tonqal dağın üstündə. O Lənkəran, o son vaxtda, xanlıq vaxtlar, yəni elə yerdə istifadə olur. Amma onun kökü, mən güman eləm ki, son tunç dövrümdən aydır. Həmin o tanışmadan mənə nə edirəm. Bəs nədən bu araşdırmalar qalanır? Onda layihə elədi, göndərdi, pul
Yani mühend Allah'a yazdım ki bizler kim ödemeliydi bunu? Dövlət seviyyəsində yoksa necə? Yok, bir firma vardı. Maraqlı tərəf olmadı. Olmadı. Dedim ki, o saat bu başta yazdım ki bizler maliyyə vermək lazımdır. Hı hı. O fəhlərini, pulunu da öz adamınızı qoyarsınız. Özünüz ki, sabır deməsin ki, bunlar pulu yedi, bunlar neynədi, neynədi. Öz adamınızı qoyarsınız. Ama ola bilər mi ki, onu bunu yeniden eləməyə? Ne deyim, da benden çeşitim, ben de baktım onlara. İnşallah geleceğim. Geleceğim. Ben Cumhur'a çok gazim abi dedi. Onu Babek'ten. Ben araştırmalar gitmeyeyim. Babek dünden kimi. Ola bir de Babek de olur burada. Ama o gelip köhne yerin üstüne çıkıp. O gazim abi de o kalan divardan yerine al. Böyle fırlama fırlama divarı gider. Hatta onun bir kolu da var. Orada da gidebilmedi. Ola bir o da ona bağlı. Yani o strateji nokta ilerdi ki. Ta gazimden. Bunu koyup biraz o tarafa gitti. Astara'da. Lavay Gölü, Kucabağın aşağısında. Luvayn Stor. Lavay Gölü var. Luvayn Çayı, belli. Luvayn Gölü. Onun tikintisinde atamışlar geliyor. Onun üstünde Çanaka Bulağı var. Hemen Aslara kitabında görürsün. Orada da Urartu dövrü diyeydi. O dövrü ait kala divarı çıkıyor. O vaxtı. Vaxtıyla torba axını, divar axır dereye. 2 metr, 1 metr böyle yonulmuş taşla divan özelliğe gelip dağa taraf gelir. Bu tarihtir. Yani öyle şey, bu bizim başka yerlerde, onlar var Nakçıvan'da. Oğlan ne var, ne var, bak o cür abidedir. Mesela maraqlıdır, bunların o böyle əlaqəli, həm Nakçıvan'da, həm dedik, bunlar da bir maraqlı bir şeyler. Bunlar canıbla bağlıdır. Niye mesela? Böyük dövlətlərinin. Aha. Qolları mı? Qollarıdır, tutduğu ərazidir, sərhədidir deyək, nədir belə. Maraqlıdır, siz dediğiniz kimi Culfanın özündə də, bəlkə də İranla bağlıdır. Bir Culfanın özündə də mən insanlar tanıyordum. Danışıqları bizim Astara ləhcəsi kimi. Nədən bu? Onlar da ordu batıları, mənim şey yarı zarafat yarı deyilə. Talışla. Dedim ki, sən bir talışla şəkil işləmişsən. Mənim, Tufan bəyəm, sizdən bir ricam var, xaişim var deyərdim ki, Lənkəran, Astara, Lirik, Masallı barəsində həmin o bölgədə olduğunuz zaman qeydlərinizlə bərabər gəlir. Ancaq sırf orada nə ilə rastlaşdı. Amma mən susacaq, siz danışacaqsınız. Söz verirsiniz mi? Bizim zona ilə bağlı, bu tarixlə bağlı, yəni sırf bizim köklü tariximizlə bağlı. Mənim üçün anlamadım. Mən masal çətin sualdır. Ne yadınıza düşer, bəs edər? Ümumiyyətlə, o bölgəyə gedəndə mənim gəldərdə bizim köşümüz, pitərimiz İsmailindən, Lajidən. Ne gözəl, hə? Amma atam Lənkəndə, babam Lənkəndə doğdu, ana nəsli, onlar azı bir 300 il Lənkəranlılar. Onu gedəndə nəyəsə özümə bir şirinlik görürəm. Hətta sizə gedəndə mənim yoldaşımın ana nənəsi Şilavarlıdır. O da Lənkəranlı göndərdə, alış görəndə Yürüyüşmeler çok hoşumlar. Onun tarihinden, elelerinden, böyle spesifik milli xüsusiyyətlerinden. Maraqlıdır. Canıb bölgesinde, yani daha dəqiq de Canıb Şərq bölgesinde, Türk mənşəli ve Talış mənşəli Azərbaycanlılar iç-içə yaşayır. Tarix boyu idi, son illər məsəl üçün bu seçilirdi. Ta 19. əsrin sonuna canım, hamısı müsəlman gedirdi. Fərq yoxdur, o tanışdı, o türkdür, o başqa bölgədən gəlir. İstənilən kəndə gedərsiniz, axtarsınız, gedirsiniz ki, bu kəndə bir tayfası filan yerdən gəlir, bir tayfası gəlir, buradan da filan yerə gedir. Yəni, bu qarşı daim gedir. Amma bu zənginlik... Al-azıda qız verir, qız da olmalıdır. Zənginlik yaradır. Hətta o tanışqanlarına baxanda, bir arvadı Kürtdür, bir arvadı Tərəkəmə qızıydı, bir tərəfi tanışdı. Yəni bu hamısı nəsildə qarşı-qarşı gəlirdi. Ən əsası odur ki, sıx və mehriban yaşayırıq. İndi hal-hazır ki, dövrə qədər. İndi də mehriban yaşayırıq. Bundan sonra da mehriban yaşayırıq. Çünki biz bir xalqıq. Millət, bu hamısı... Yani bu mehriban yaşamağı yani sizin bak bir kitabdan bəlli. Biz bir qazanda qaynayırıq. Bəli. Hətta biz qonşu deyirik, biz bir xalq. Amma hətta dedilər ki, yaxın qonşu özcə qovundan yaxındır. Əlbət ki. Biz bir xalqıq. Daimə bir müzarıqa durmuşuq. Heç kəs deyə bilməz ki, filan bölgə, filan bölgə zərt edəyib.
Yani biz bir yerden binlerce inşaat eden bir şey. Kimse böyle tezgahlı, kimse karışık, kimse köşük. Bu Azerbaycan arasında birbirine karşı karşıya. Odur biz bunu daim inkişaf edemeli. İmkanı olan, özüne ziyalı diyen, evet. Bunlar daim öğrenip geleceğe aparmaya çalışmalı. Bunun için de eli kalem tutan, bildiğin, eşittiğin, gördüğün yazmalıdır. Yazılı kalır, sözle dinleyen, kimse tanışmak. Burada dedin, orada kulağına girdi, orada çıktı, yaktan çıktı. Yazılmış, yazılmıştı. Gördüğün kişi yazılmış şekilde geleceği nesile çaktırılmalı. Gördüğün geleceği de saklamak istiyor, geleceği için, yani ömrünü uzatmak istiyorsa, insan orta hesabında 80 yaş ömrü var. Ama o yazı yazmada, o yaşı 100 yıl olur, 200 yıl olur, 500 yıl olur. Çünkü o yazıda o yaşıyor. Tufan Bey, sizin bu güzel keşmekeşli hayatınızda bu kadar tecrübenizi nezere alıp sizden Dolu Redaksiyasının arzularını ve mene məsləhətinizi istəyirdim. Sizə doğrusu məsləhət vermək çətindir. Çünkü siz ne lazım edirsiniz? Siz neçə il duydu, mən sizi 2 il tanıyıram. Sizin yazılarınızı görmüşəm, kitablarınızı görmüşəm. Bildiğim kadar videolara da bakırsınız. Nasıl, videolara bakıyorum. Videolara bakanda bir cəndə özümü orada istəyirəm. Doğma, belki de yadından çıkmış, ona falan şey gördüm abi, ben de bunu şahında işitmişim. Adamla işitmişim, adamla işitmişim, yine söylemişim. O da ben size nece şey, işlemişim, yine devam ediyor. Yani o yana, bu yana özü çıkma ihtiyacı yoktu. Çünkü siz düz yoldasınız, hayır iş görürsünüz. Çok sağ olun. Ne gördünüz, hem sizin adınız hem bizim milletin adıdır. Çok sağ olun. Var. Azerbaycanımızın adı da en asas da. Çünkü Azerbaycan çok dilli, çok milletli bir devletdir. Tufan müəllim, teşekkür ederim redaksiyaya geldiğiniz için. Çünkü yine de vurguluyorum ki, çok çetin zamanları yaşadık beşeriyet tarihinde. Ona göre de sizler bizim için değerlisiniz, benim için çok değerlisiniz ve halklarımız için de yine de deyirəm. Ve rahmetli İshak Axundzadənin bize koyduğu Tufan Axundzadə değerlidir. Hal-hazırda sizde olan, sizin bilgilerinize bizim redaksiyanın değerli birinci növbe çok ihtiyacı var. Ve mənə hediyə olunmuş, mənə ve redaksiyamıza hediyə olmuş bu iki kitaba göre sizə dərin təşəkkürümüzü bildirim. Aziz oxucular, aziz Dodo sevərlər ve Dodo dinleyenler, kim istəyirsə əlaqə saxlasın İshak Axundzadənin ve onun əmisi Axundzadənin kitablarından bəhrələnməyi sizə məsləhət görərdim və gələcək tədqiqatlarınızı aparmanız üçün. Sizə də bir daha təşəkkürümüzü bildirir və gələcək işlərinizdə müvəffəqiyyətlər arzulayın. Bilirəm ki, siz dayanan insan deyilsiniz və buna görə də sizə baxıb mən də bir daha da ruhum üzərinə düşdüm. Əkbər Namə üçün çəkdiyiniz əziyyəti, Rəbb Allah sizin bir qız balanıza 30-60-100 qatını versin və bunu gözləyirəm ki, bu sizin zəhmət. Həqiqətən böyük xalqın adından sizə təşəkkürümü bildirirəm ki, bunun birinci Azərbaycan dilindən, Latin dilindən, Fars dilindən, Ələb, Azərbaycan kiril əlifbasına çevrilən siz olmuşsunuz. Buna görə minnətdarım. Əziz tamaşaçılar, bugünləri Dodo redaksiyasının qonağı Tufan Axundzadə idi. Azərbaycan Milli Elmlər Akademiyasının Etnografiya, Arxeologiya və Etnografiya İnstitutunun baş elmi işçisi, memar, arxeolog, tarix elmləri doktoru Tufan Axundzadə. Təşəkkür edirəm gəldiyiniz üçün. Təşəkkür edirəm, mənə imkan verir ki, fikirlərimi çatdırın. Sağ olun, çox sağ olun.